Salam. Yəqin ki, çoxumuz passiv gəlir arzusundayıq. Bəs bu arzunu reallığa çevirmək üçün nə qədər pul lazımdır? Gəlin bugünkü təhlilimizdə məhz bu sualın cavabını axtaraq. Deməli, hədəfimiz konkret olaraq ayda $500 sabit gəlir əldə etməkdir. Yaxşı, bəs bu rəqəmə necə çata bilərik? Hansı yollar mövcuddur və hər bir yol bizdən nə qədər sərmayə tələb edir? Bu məsələyə aydınlıq gətirmək üçün 3 fərqli yola baxacağıq. Ən təhlükəsizdən başlayıb ən riskliyə doğru gedəcəyik. Hər birinin nə qədər kapital tələb etdiyini, risklərini və hətta psixoloji hazırlığını müzakirə edəcəyik. Gəlin elə isə başlayaq. Yaxşı, ilk yolumuz çox güman ki, hamının eşitdiyi ən ənənəli yoldur, fond bazarı. Bu, demək olar ki, zamanın sınağından çıxmış bir üsuldur və bir neçə əsas aləti var. Əsasən al və saxla prinsipi ilə uzun müddətə sərvət qurmaq istəyənlər üçün əla bir başlanğıc nöqtəsidir. Deməli, birinci alətimiz səhmlərdir. Səhm almaq əslində o deməkdir ki, siz bir şirkətin kiçik bir hissəsinə sahib olursunuz, yəni ona şərik olursunuz. Gəlirlər isə həqiqətən çox fərqli ola bilər. Bəzi böyük, stabil şirkətlər ildə 4-10% arası dividend verə bilər, amma bəzi texnologiya şirkətlərinin səhmləri isə bəzən ağlasığmaz dərəcədə arta bilir. Buradakı əsas məqam, bilirsiniz, risk və gəlir arasında bir seçim etməkdir. Səhmlər sizə böyük qazanc vəd edə bilər, amma eyni zamanda daha risklidir. İstiqrazlar isə tam tərsinə. Sanki siz dövlətə və ya böyük bir şirkətə borc verirsiniz. Daha təhlükəsizdir, gəliri əvvəlcədən bəllidir, amma təbii ki, adətən daha azdır. Və bir də REIT adlanan fondlar var. Təsəvvür edin, siz böyük ofis binaları, otellər, ticarət mərkəzləri kimi gəlir gətirən bir çox əmlaka investisiya edirsiniz. Amma bütün bunları birbaşa özünüz etmirsiniz. Yəni ev sahibi olmağın o bütün baş ağrılarından uzaq qalırsınız. Bu fondlar məhz bunu təmin edir. Yaxşı, bəs bütün bunlardan sonra yekun rəqəm nədir? Gəlin hesablayaq. Bu alətlərin hamısını bir portfeldə birləşdirsək və oradan gəlin realistik olaq, ildə ortalama 10% gəlir götürsək, ayda $500 qazanmaq üçün bizə tam olaraq $60.000 lazımdır. İndi isə keçirik ikinci yolumuza. Bu, tamamilə fərqli qaydalarla işləyən, daha çox diqqət və aktivlik tələb edən bir aləmdir. Bəli, söhbət kriptovalyuta dünyasından gedir. Ola bilsin, bəziləriniz düşünürsünüz ki, kripto hələ də kiçik bir qrupun maraqlandığı bir şeydir. Amma əslində vəziyyət çoxdan dəyişib. Baxın, nəhəng şirkətlər, hətta El Salvador kimi bütöv bir ölkə artıq bu sahəyə çox ciddi sərmayə qoyub. Kriptodan pul qazanmağın ən bəsit, ən birbaşa yolu spot ticarətdir. Məntiqi çox sadədir. Ucuz alırsan, baha satırsan. Amma bu sadəliyin arxasında inanılmaz bir dəyişkənlik var. Təsəvvür edin, təkcə Bitcoin son bir ildə 5 qat bahalaşıb. Yəni, potensial çox böyükdür. Yaxşı, bəs bu yolla hədəfimizə çatmaq üçün nə qədər pul lazımdır? Gəlin optimist bir ssenariyə baxaq, amma bu tamamilə mümkündür. İllik 50% gəlir. Bu halda aylıq $500 üçün lazım olan kapital birdən-birə cəmi $12.000 enir. Amma bir amma var. Bu yol sizdən daim öyrənməyi və bazarı yaxından izləməyi tələb edir. İndi isə gəlin daha texnoloji bir alətə baxaq. Ticarət botları. Bunlar nədir? Sadə dillə desək, bunlar sizin yerinizə, sizin qoyduğunuz qaydalara əsasən alqı-satqı edən ağıllı proqramlardır. Bunu daha yaxşı başa düşmək üçün evdəki robot tost-soranını düşünün. Siz ona qaydaları deyirsiniz, o da dayanmadan, 24 saat 7, heç bir emosiyaya qapılmadan işini görür. Amma bir şeyi unutmaq olmaz. O robotun düzgün işləməsi üçün onu ilk başda sizin qurmağınız və vaxtaşırı nəzarət etməyiniz şərtdir. Baxın, mənbədə göstərilən real bir nəticəyə görə botun ticarəti üçün $3.000 ayrılıb və bu $3.000 ildən 150% effektiv gəlir gətirib. Ancaq burada vacib bir məqam var. Bu cür riskli alətlərdə bütün pulu işə qoymaq olmaz. Mütləq kənarda bir təhlükəsizlik ehtiyatı saxlamaq lazımdır. Yəni bir növ təhlükəsizlik yastığı. Bu nə deməkdir? Bu o deməkdir ki, ayda $500 hədəfimizə çatmaq üçün bizə cəmi $4.000 kifayət edir. Amma gəlin açıq danışaq. Bu, bütün variantlar arasında ən yüksək riskdir. Əgər bazar gözlənilmədən hərəkət etsə və bot düzgün idarə olunmasa, bütün pulunuzu itirmə riskiniz var. Bu, çox ciddidir. Yaxşı, gəldik çatdıq üçüncü və son yolumuza. Bu, bir növ hibrid modeldir. Yəni, kriptovalyuta bazarının o dəli dolu eniş yoxuşlarından asılı olmadan real dünyadakı bizneslərdən gəlir əldə etməyə çalışır.
Söhbət Regolit adlı bir platformadan gedir. Bu platforma nə edir? Avtomobil ticarəti, əmtəə ticarəti, hətta qızıl alveri kimi real bizneslərə investisiya edən fondlar təklif edir. Məsələn, qızıl arbitrajı. Bu o deməkdir ki, platforma bir yerdə qızılı ucuzmalıb, başqa bir yerdə dərhal baha satır və aradakı fərqdən qazanır. Ən əsası odur ki, bu gəlirlərin kripto bazarının qalxıb düşməsi ilə heç bir əlaqəsi yoxdur. Amma burada diqqətli olmaq lazımdır. Çox vacib bir detal var. Platforma sizin əldə etdiyiniz mənfəətin 30%-ni özü üçün komissiya kimi götürür. Bu isə o deməkdir ki, kağız üzərindəki o yüksək rəqəmlərdən sonra sizin cibinizə qalan real, orta illik gəlir təxminən 15% ətrafında olur. Yaxşı, bu 15%lik real gəlirlə hesablasaq, aylıq $500 üçün nə qədər pul lazımdır? Cavab $40.000. Gördüyünüz kimi bu variant həm risk, həm də tələb olunan kapital baxımından tam olaraq ənənəvi fond bazarı ilə yüksək riskli kripto dünyasının ortasında bir yerdə dayanır. Beləliklə, 3 tamamilə fərqli yolu nəzərdən keçirdik. Ənənəvi, texnoloji və hibrid. Yaxşı, bəs bütün bunlardan sonra hansı nəticəyə gəlirik? Hansı yol ən yaxşısıdır? Bax, bu cədvəl əslində hər şeyi çox gözəl xülasə edir. Qanunuyğunluq çox aydındır. Potensial gəlir nə qədər yüksəkdirsə, lazım olan kapital bir o qədər azdır. Amma eyni zamanda risk səviyyəsi də kəskin şəkildə artır. Sanki az pulla çox qazanmaq istəyi ilə çox risk etmək məcburiyyəti üz-üzə gəlir. Deməli, buradakı əsas mesaj tək bir doğru cavabın olmamasıdır. Yəni, məqsəd bu alətlərdən birini qalib elan etmək deyil, ən ağıllı strategiya bu fərqli alətləri götürüb, öz risk iştahınıza və məqsədlərinizə uyğun bir şəkildə qarışdıraraq özünüzə məxsus balanslı bir portfel yaratmaqdır. Yəni, o məşhur məsəldə deyildiyi kimi, bütün yumurtaları bir səbətə qoymamaq, investisiyaları müxtəlif risk səviyyələri olan fərqli sahələr arasında bölüşdürmək, yəni diversifikasiya etmək uzun müddətli uğurun demək olar ki, qızıl qaydasıdır. Və bütün bunlar bizi son amma ən vacib suala gətirib çıxarır. Bu sual məndən sizədir. Bütün bu riskləri və mükafatları bildikdən sonra siz öz maliyyə hədəflərinizə çatmaq üçün bu alətlərdən necə bir portfel qurardınız? Hansı kombinasiya sizin şəxsi səyahətinizə daha uyğundur? Cavab təbii ki, yalnız və yalnız sizdədir.